Salam əleyküm, əziz dostlar, arıcı yoldaşlar. Bu günləri Qusara gəlmişik. Kəndin adı nə idi? Aladaş. Aladaş kəndindəyik. Təqribən dəniz səviyyəsindən 1000 metr hündürdədir. Yəni 1000-1500 nağdı var. 1700-dən biraz artıq. Gözəl yerdir. Bir çəkilişim göstərdim. Bu günləri bura mən Nurəddin qardaşın arxanasına gəlmişəm. Qoyun özünü də bir göstərdim. Salam əleyküm. Doğrudan da tanıdığım arıçılar içində professional, işinə savadla yanaşan və babalarımız belə deyib prinsipi ilə yox, bu məsələnin məntiqi nədir məsələsinə fikir verən adamlardandır. Mən gəldim onun arxanasında bu günləri. Bu cür rənglənməmiş yeşiklər gördüm və mənə çox maraqlı gəldi. Və bilmək istədim bu məsələnin çözümü nədir. Qoyun açıqlamasını özü versin. Yallah. Bu yeşiklər yığılandan sonra parafində qaynadılıb. Tam yığılmış tam forma. Tam yığılmış formada. Tam yığılmış formada deyəndə deməli qaynayanda bu buna yapışmasın deyə parafin soyuyanda, tez soyuyan şeydir deyə yapışır. Yapışmasın deyə xırda detalları ayrıca. Sökülmüş vəziyyətdə hamısı parafinə. Bu parafinə. Yəni bu korpuslarda mı addelin parafinə? Addelinə, bəli, bəli. Korpus addelinə, bu addelinə. Deməli parafinləş Məsinin üstün cəhətləri. Birinci razmerləri dəyişilmir. İsti soyuq təsir eləmir. İsti soyuq təsir eləmir. Timboli siyomlu dno olanda bu çıxan altı oynasa o oca problemdir. Bu fanerkadır. Üstünə korpus qoymaq, götürmək. Deməli razmerləri dəyişilmir. Qurd vurulmur. Ay, sağ ol. Kraska vurmaq ehtiyacı yoxdur. Yaxşı, bir şey soruşum da. İndi birinin kraskalanmağı, belə parafinlənməyinə nə qədər vaxt gedir? 5 dəqiqə. Bir korpus. Bir detal. 5 dəqiqə qaynayan parafinin içində saxlanılır və kifayət. Belə deyək, misal üçün 100 yeşiyə nə qədər parafin lazımdır? Valla, korpus bir korpusları batırmaq üçün hardasa 60-70 kilo parafin. Bildim. Yəni o 60-70 kilo görəcək nə qədər? 100 dənə yeşiyi görəcək tam. Tam 600 hamısını görəcək. Aydın. Ondan yarısı da qalacaq. Hələ o da qalacaq, yarısı. Yəni gələn dəfə təkrar istifadəyə. Əsas o dərinlik üçün. Korpus batmalıdır. Onun içində tam bişməlidir, belə deyək. Korpus qazan olmalıdır, qazan içinə. Parafin içinə qoyulur, üstündən də bir iki dənə reyka qoyulub, bir quruz qoyulur ki, sən əllə qaynar şeyə əl vurmamaq üçün. Yaxşı qardaş, mənə bir şey maraqlı gəldi. Bu qalınlığa, altlığa nə dərəcədə ehtiyac var? Məqsəd nədir burada? Burada nə məsələdir? Ramka 6 məsafə. Qışlamada. Sırist, onu sən tərcümə edəsin. Nəmişlik. Nəmişlik. Deməli, həmişə nəmişlik düşür aşağı, aşağıdan çıxır. Aşağıdan çıxır. Söylə. Heç vaxt arı nəmişliyin içində qışlamır. Onda bu setkada daima havalanma prinsipini oynayır, eləmi? Bəli, bəli, bəli. Üstünü tam bağlanır. Bəs ağız məsələsi nətərdir burada? Bu hissəsi pilotnı dasta kimi işləyir? Həm pilotnı daska, həm pilotnı daska, perivozkada bağlama. Bu cür bağlanır. Şo. Yeşiqin dibini təmizləmək üçün. Açılır, təmizlənir. Ay, son. Bağlanır. Bal yığımında bəs, ümumiyyətcə o taxtanı ləğv edirsiniz? Bal yığımında bu götürülür, bəli. Bu götürülür, arı svobodun işləsin deyə.
Aysan. Maneçilik olmur. Ancaq medazbor vaxtı. Bəs... Bal sezonu qutaran kimi mütləq bağlamaq, çünki oğruluq. Bəs bunun altından bu arılar var, soyuq olmur? Yox. Bu altda bu boyda. Bu üstün cəhətləri. Qışda babını sən açıq saxlayırsan ya bağlayırsan tankı? Bəli, açıq. Bu deməli əs yeşiklərini bitər eləmirsən, arılara soyuq olmur? Yox, bu nə vaxtdan nə vaxta can bağlı olur. Deməli may ayında açılır. May ayında açılır. Maydan gələn ilin fevralın axırına kimi bu qalır açıq. Mayda niyə açılır? Perevozkalarda bal gələn vaxtda isti olmasın deyə arı üçün ventilyasiya. Aydın. Bal qurutmağı sonra perevozkada arı güclü arı. Bəs arının inkişafına problem yaşatmır? Yox, yox. Hava istiləndən sonra deməli bir şey deyim. Qışda olan rasxod, kislorodun rasxodu ilə bala vurmaq başlayanda 500 dəfə artırır kislorodun rasxodu. İstifadəsi, aydın. Hə, istifadəsi. O, bizdə hava isti olan vaxtı... Soyuq demək. Soyuqluq yoxdur. Soyuq, əgər skvazniyak yoxdursa... Bə, bunun məqsəd nədir sən bağlayırsan? Bunun məqsədi, hə. Bə, bu çox bağladım bunu. Bunu deməli, haçan bağlayırsan? Deməli, qışlamadan sonra qışlama qutardı, bala vurmaq başladılar. Erkən yaz. Hə, erkən yazda, fevralın axırında bizdə. Biz bunu bağlayırıq. Aha. Sırf qusar bölgəsində mi? Sırf qusar bölgəsində, çünki soyuq olur. Düz mal, bal gəlməkdən qabaq açırıq. Deməli, havalar tam mülayim olanda bu açılır. Belə deyəndə, məqsəd odur ki, balaya soyuq olmasın, rastlığa soyuq olmasın. Bəli. Qalan vaxtı bu mütləq açıq qalır. Ay, bütün sezon. Bütün sezon. Niyə bütün sezon? Mayda hava istidir, bal gəlir. Baldakı suyu çıxartmaq üçün asanlıq. Perevozkalar, may balı götürdük, perevozkada ventilasiya. Qardaş, bəs bu yeşiklər düz nazidir, problem yaşadmır. Yeşiqin nazik olmağı, qalın olmağı heç bir fərq eləmir. 2 santimetrlik taxta olsa, 1 santimetr bəs edir. Yeşiqin, yeşik özü nədir? Havadan, deməli, vliyani atmosferniq. Şiddətli hava dəyişmələrinin qarşısını almaq üçün. Almaq üçün, bəli. Qalanlıq heç bir istilik. Naborot, qışda ya da ərkən yazda nə qədər taxtadan eləyirlər? 5 santilik taxtadan yeşik düzəldirlər. 5 santilik taxtadakı arı abulot eləmir. Səhərdən axşamacan. Nazik taxtada olan yeşikdə olan arı abulot eləyən vaxtı qalına heç isti çıxmır. O istidən xəbəri olmur onun. Aydındır. O bir, sonra ağır, yeşiqin ağırlığı. Yəni, artıq xərc. Nəfəs alması, artıq xərci. Bu parafinləşməmiş yeşiq olsa, o yeşiq də nəfəs çəkməlidir. Heç bir üstün cəhəti görmürüm, qalın olmağından yeşiqin. Tüh, aydın oldu. Allah səndən razı olsun, qardaş. Sağ ol. Minnətdaram, çox sağ ol. Şad oldum. Yenə də. Sağ ol, Rəfat qardaş. Sağ ol. Hamıya salamlar. Sağ ol.